Burada görürük ki, A üstü 4-ü A'nın kvadratı kimi yaza bilərik. 16 da 4-ün kvadratıdır. Burada görürük ki, kvadratda fərq alınır. Kvadratda fərqin düsturda belədir. A kvadratı çıxsın, B kvadratı. Bunu bir dəfə çıxırıq. A çıxsın, B. Bir dəfə də toplayıb vururuq. A plus B. Bunu buna görə açırıq indi. A kvadratı çıxsın 4. Bir də A kvadratı plus 4. Sonra burada görürük ki, 4-ü yenə 2-nin kvadratı kimi yazıb, kvadratı fərqi kimi yaza bilərik. A kvadratı çıxsın 2-nin kvadratı, vurulsun A kvadratı plus 4. Ays, qəşəng. Əlav, davam edək. Sonra yenə bunu kvadratı fərqi düsturuna, bu düstura görə açırıq. Yav üstəyəm. Bəli, A çıxsın 2, vurulsun A plus 2, vurulsun A kvadratı plus 4 olduğu kimi saxlayırıq. Əlav. Cavab budur, A variantı. Variantı kimi görüncək. Buyurun, Nihat, eşitirik. Burada deyir ki, mən qruplara ayrım bir ifadə. Üçsindən buradan ikisinin kvadratın təzə xaricini çıxardırıq. Bəli, orta vuru çıxardığında qüvvət ikisi olan çıxardır. İkisi çıx, dörd qalır. Bəli. Bu da olduğu kimi qalır. Yox, olduğu kimi olmasın da. Bunların ikisindən də, bax, biri mənfi ikisindən müsbət gələndə, ilk həddin şəxsi mənfidirsə, mənfi orta vuru çıxardır. Mənfi orta vuru çıxarsa, mürtəzə çıxacaq. Ne olur? İkiz. Niye? Mənfi çıxarmış olur. Mənfi minus. Bunu səliqə yazdı. Səliqə yazdı. Aysa. Birinci üçün olur. Mənfi ikisi, mənfi böləndə müsbət ikisi deyir. Müsbət dördü, mənfi böləndə mənfi dördü. Aydın olur. Bu bərabərdir. Buradan ikisi çıx, dördü mürtəzə xaricini çıxardır. Aysa. Burada qalır ikiz. Kvadratı. Burada da mənfi bir qalır. Çıx olur. Çıxaq bir. Aysa. Bundan sonra bir şey bir. Ha, burada da kim təsəvvürümə düşdü. Birin kvadratı kimi yazsa, üstünə kvadrat qoya bilərsən. Yaz, yaz. 2 çıx 4. Bunu da belə yazırıq. 2 çıxsın 1. Bura kvadratı yaz, qəşə görsən sən də. Bura ha. Ayıs, yəni kvadratı yazma olur. Rıs. Yəni, bu 4 həddə ibarət çox həddini 3 dənə vurğun hazır şəklində biz göstərə bildik. Çox güzel, teşekkür ederim. Gördüğünüz için. Sağ ol. Uşaqlar, belə bir çalışma verilibdir. Deyir ki, x4 çıxsın 3x plus k. 3 hədlisi vuruqlardan biri. X minus 1. Nətər şərt? Şərt oxunum edə. Deyir ki, k'nın hansı qiymətində bu 3 hədlisinin vuruqlarının biri x minus 1 2 hədlisi olar. Aha, elə bir bunu belə vuruqlara ayırmışıq. Bu çox hədlinin vuruqları ayırmışıq. Vuruqların biri nə oldu? X çıxsın 1. Digər vuruğu bilmirəm, yazıram A. Digər elə bir belədir daha, vuruq, vuruq, hasil. Məhsul vuruq tapbası nə edirlər? Hasili məlum vuruqa bölürlər də. Yəni A bərabərdir. X4 çıxılsın 3x kvadratı plus K. Bölünsün nə? X minus 1. Şuralar, burada çox hədlini çox hədliyə bölmək lazımdır. Çox hədlini çox hədliyə çubuq bölmə vasitəsindən bölmək mümkündür. Bildiğiniz çubuq bölmə var, ha. Ona bölmək mümkündür. Bura baxın, gəl böləyəm. X4 çıxılsın 3x kvadratı plus k'nı bölürəm nəyə? X minus 1'ə. Bunun iç dəyişəni x4-dür, bunun iç dəyişəni nədir? X-dir. X-i nəyə vursaq, x4-də alınır. Bəli, müsbət x kubuna. X kubunu x-ə vuranda edir x4. X kubu mənfi 1-ə vuranda edir mənfi x kubu. Və çıxıram. Çıxanda bula gedəcək də. Bundan bunu çıxanda bunun mənfisi bu mənfisi toqquşacaq. Elə bil ki, qüvvəti böyük olan qabaq yazmaq lazımdır. Bu mənfi mənfi toqquşur nə olur? Müsbət. Müsbət x kubu çıxaq 3x kvadratı. Əslində mənfi 3x kvadratı plus x kubu yazası deyiliz. Sadəcə dərəcəsi böyük olan dəyişəni qabaq yazırsınız. Aydındır fikrim. Sonra bu ilk dəyişən x kubudur. Bu da x-dir. X-i nəyə vursan x kubu alınır. Müsbət x kvadratı. Müsbət. İşarəsi ki, minimumaldır. Bunu bura vuranda edəcək x kubu. X kubu mənfi vuranda edəcək mənfi x kvadratı. Yenə çıxırıq. Çıxanda bu istat edəcək. Buna, bax, çıxanda bu mənfisi bu mənfisi toqquşacaq. Mənfi 3x kvadratı elə bir üstə gələk x kvadratı edir. Neçə edir? Mənfi 2x kvadratı alınır da. Bu səbəb köməyə kim çağırırıq? K-nın. Hə? K-ya deyirik ki, gəl köməyə. X-i nəyə vursa mənfi 2x kvadratı alınır. Mənfi 2x-ə.
Mənfi 2x, x-ə vuranı nə edəcək? Mənfi 2x kvadratı. Plus mənfi 2x-i mənfi 1-ə vuranı nə edəcək? Müsbət 2x. Yenə çıxıram. Çıxanda bu istak edəcək. Eyni ədəddə, eyni ədəddə sana 0 edir da. Burada mənfi ilə bu müsbət toxuşacaq, olacaq mənfi 2x. Düzdür. Mənfi 2x, x-i qabaqmış, k sərbəst ətdir. Plus k. Əslində, k çıxar 2x yazmalı idik də. Dəyişən qabağa salma lazım. Yenə deyirəm, sərbəst ədin işarəsi, üzr istəyirəm. Sərbəst ədin geridə gəlməlidir. Dəyişənli ifadə qabaq gəlməlidir. Sonra deyirsiniz ki, x-i nəyə vursaq mənfi 2x alarıq? Mənfi 2-yə. Mənfi 2 vuranı x-ə, mənfi 2 x. Mənfi 2, mənfi 1-ə vuranı nə edir? Müsbət 2. Bax, buradan sonra köməyə heç kim çağırmağa adam yoxdur da. Demək, burada tam bölünməlidir. K, yəni, bunları çıxanda cavab 0 almalı. 0 alınması üçün K neçə olmalıdır? 2 olmalıdır. 2-dən 2 çıxanda 0 alırsın. Demək, K 2 olsa, tam bölünmə gedər. Onda, yəni, bu x çıxın 1, 2 ədlisi, bu çox ədlinin vuruqlarından biri olmuş olar. K-nın hansı qiymətində? 2 qiymətində. Yəni, belə olacaq da. A bərabərdir. Vuruqların A bərabər deyirəm. A-nı tapdıq ki, neçə oldu A? A-nı qiyməti tapdıq ki, x kubu plus x kvadratı çıxılsın 2x minus 2. Yəni, bunun vuruqları ayrılışı x 4 çıxılsın 3x kvadratı plus k bərabərdir. X minus 1 vurulsun A-nı yerinə də boyun yazırsınız. X kubu plus x kvadratı çıxılsın 2x çıxılsın 2. Bu şəkildə nə edir? Vuruqları ayrıldı. K-nın hansı qiymətində? 2 qiymətində. Hə, buyur. Bu ifadəni verib, deyir, bu ifadənin qiymətini tapdırır. Deməli ki, olar, x-sin y-ə bərabər 4 verilibdir, x vursun y-ə bərabər 8 verilibdir, deyir, x kubu çıxsın, y kubu tapdırır. Bu hansı müxtəsər bilməz. Adı nədir onun? Kublar fərqi. Qayıs, bilirdim. Burada görə 2 çıx, y-nin yerinə 4 verib, yazılır. Əvvəl. Burada da x kvadratı, plus. Burada da x, y-nin yerinə 8 verib. Üstəcəl y kvadratı. Burada nə hazırıq? Bu 4 olduğu üçün alır. Burada x kvadratı üstəcəl y kvadratın yerinə fərqinin kvadratı çıxılsın 2 kvadrat cəmində uşaqlar x kvadrat plus y kvadrat. Yollaşınız onu çıxmaya görə açacaq. Onu açılışına şəhədə yazıq x kvadrat plus y kvadratın açılışına. X kvadrat plus y kvadrat, özür istəyirəm. Burada görür çıxmağın verib deyə fərqini verib. Çıxmağın verib, ayıq sağ ol. Bilir da, hər şey bilir. Deməli, bu x kvadrat plus y kvadratın yerinə yatırıb, uşaqlar, bu açılışı yazacaq. Bunu silim. Niyə silirsən ki, pis görsən ki? Evet. Ayıq sağ ol. Plus 2x y plus 8. 8'i unutmuyor. Beraber 4 var. 4 kalır. Bunun yerine 4 yazırıq. Olur 4. Neyse diyor? 4'ün kvadratı. Neyse diyor? 16. Aysa. Plus 2 vurulsun 8. X y'nin yerine 8 verip plus 8. Aysa. Onda burada bakın 4 olduğu için kalsın. Vurulsun. 16 plus 16 üstəcək 8. Bu da bərabərdir 4 vurulsun 40. 40. O da bərabərdir 160. Ayıs. Təmiz. Deməli, belə kvadrat çatı verilir. Deməli, bizdən Vuruqları ayırmaq istəyir. Vuruqları ayırmaq istəyir. Aha. Burada nəyə vursaq x kvadratı? X-ə vursaq x kvadratı alınır. Mənfi 5 y-i
müsbət 2 y-ə vursaq, burada mənfi 10 y kvadrat alır. Sonra bunu çarpaz vurub toplasaq, əgər bu ortadakı addansa, bunları qarşı-qarşıya götürə bilərik. Sonra 2 x y plus mənfi 5 x y. Burada da alınır mənfi 3 x y. Sonra ortadakı ad alınır deyə bunları qarşı-qarşıya yaza bilərik. Sistematik təsvir düzdür. Ben niye bu okudum? Dedim ki yazalım da. Evet. Evet, tamam. Bununla bugünkü dərsimiz yekuna çatdı. İnşallah növbəti dərslərdə görüşəcəyik. Bizi izləyin. Mütləq.